Noyabr ayının 15-nə kimi yeni qeydiyyatdan keçmiş fabrik məsləhətçiləri möhtəşəm aksiyanı qarşılayır. 51 manatlıq kataloq qiymətində sifariş yerləşdirən hər bir məsləhətçimiz 20% indirim əldə etməklə yanaşı, gördüyünüz bu kosmetik hədiyəni 45 manatlıq hədiyəni qazanacaq. 45 manatlıq hədiyəni qazanmaqla yanaşı yeni kataloqumuzun möhtəşəm aksiyasını əldə edəcək. Bunun barədə Könül Məmmədov hal-hazırda sizi bilgiləndirəcək. Hamınızı salamlayıram. Bu möhtəşəm aksiyanı inanırsınız mən hələ təzə gördüm. Çox, çox bəyəndim və çox sevindim. Çünki görün nə gözəl bir aksiyadır. Deməli, hər 14 manat 99 qəpiyə sifariş yerləşdirən məsləhətçiyə şirkət bir ədəd kupon verir və bu kuponların hamısı uduşdurdur. Necə uduşdurdur deyəcəksiniz, görün nədir, elə bir göydən pul yağır, hamısı da paraşütla almışır bu hədiyələri. 25 bin manat ən əsas hədiyədir, 25 bin manat və 10 ədəd 2500 manatlıq hədiyə var. 2500 manat pul hədiyəsi bu nə deməkdir görür? Bir adamın, bir elit direktorun maaşı deməkdir. Və fabrik şəxsi kabinetinizdəki hesabınıza ola bilər ki 100 nəfər 250 manat pul qazansın, 1000 nəfər 25 manat pul qazansın, amma pulu qazanmayanların da bütün kuponları hamısı uduşludur. Çünki həmin kuponlarda ən azından hansısa bir endirim olacaq və siz növbəti kataloqda 60% dək endirimlər qazanacaqsınız bu kuponların sayəsində. Və tələsin ki, ən azı 15 manatlıq sifarişə bir ədəd kupon keçənlərə aid deyil, bütün fabrik məsləhətçilərinə aiddir. Hamımızı fabrik şirkətinə dəvət edirik. Və bu gəlin, şansı qaçırmamağa dəvət edirik. Bu şansı qaçırmamağa dəvət edirik. Hamınıza uğurlar arzulayıram.